Salam değerli izleyicilerimiz, ben Elvin Hüseynov, her birinizi Bərdə maşın bazarına hoş gördük. Hal-hazırda bazarda vəziyyət belədir, görək kim nə satır. Baxaq görək kim nə satır. Üzü belə gedək bu tərəfə doğru. Görək bir dizel çeşka görürük. Ay, salam əleyküm. Nəfəs, nə var, nə yox? Bazar olsun, çox sağ ol. Lüklü falan, qəşəng bir dizel çeşkamız var. İli nədir, qardaşım? 96-dır. 1996, mexanikada avtomatdır. Avtomat karobkadır. Salon paxlavadır. Kondisioner olur mu, qardaşım? Yani, kondisioner də işlək vəziyyətdədir. Lük də işlək vəziyyətdədir. Ay, maşallah. Hər deyəndə, yəni işlək vəziyyətdə lüklü, kondisionerli maşın olmur. Amma burada var, qardaş. Qardaş pul bıraxıb maşını qoymayıb da xarab olsun. Ağa şişəsinə də baxaq. Çürüyü yoxdur, maşın zabidi, udarı yoxdur. Tam səliqəli bir maşındır, bağlayaq. Necə çeşka ilə ara? Çeşka ilə belə də. Belə də, necə belə də, qardaş? Nə? Allah pazarı keçsin. Neyse ama bu 2-2 motor diyorsa 2-5 en güzel motor, özdə turbo ile en güzel bunları, bu Vitalarda da olur bu motordan, güzel motordur. İnşallah neçeyi satmak istəyirsiniz? 8-5 deyirim. 8-5 deyirsiniz, pis demirsiniz. Pis demirsiniz, vazlara bakanında pis demirsiniz. Avtomatdır, lüku var, kondisioner var, qardaş, müasir maşındır da. Yəqin ki, razılaşma da olar da, 8-5 deyirsinizsə. Bəli. Razılaşma da olar. Əlaqə nömrəsi? 050-975-1770 Maşın hara maşındır? Ağdam maşındır. Həqiqə, Ağdam deyən kimi üzrünü niyə gülürsən? Şübhələnirəm, Ağdamlı olarsan, ha, birdən. Niyə şübhələnirəm, qadınla Ağdamlıyam. Bak qadına. Ha, bir kaputunu bağla, görək bir zazorları görək nətər. Oxşuyursan, Ağdamlıya da oxşuyursan yəni. Yəni deməsən də bilirəm, üzvdən Ağdam yazılıb. Allah bazarım versin, qardaşı. Nə çəkər başqa, nə maşını var? Bir yaxşı. Bizim də maşınımız var. 09-dur mu? Bəli. Bu 22 aradır, görən boydur. Görən boy, haqq adamım, görən boy. Ballı qayada olmuşuq, görən boyda. Gözəl yerlərdir, gözəl yer. Gözəl insansın. Bəli, Allah razı olsun. Tanıyırsınız? Bəli, baxan gözləriniz var olsun. Sağ ol. 3800 manata. İli nədir? İli 87-dir, detal zadda dəyişməyib. Zavod nədir odur? 1987-dir, detal dəyişməyib. 015 karobkasıdır. 015 karobkadır. Altında çürüyü yox, çarığı yox. Tam cavab desiz altına. Bəli. Ekranlarında iş etməyib. İşləməyib ekranlar. Kuzada bez nömrdür. Sənəddə də qeyd olunub. Kuzada bez nömrdür. Sığorta, teksi, motor, pasportunda öz adımızdadır. Öz adımızdadır sənəd. Yəni real alıcı olsa, yəni müəyyən qiymət biraz aşağı yenmək olar. Aşağı yeri var. 3-8-ə deyirik. İndi satıb inşallah bundan bahalısını alırsınız. İnşallah olsa... fikrimiz olsun ki, biraz yuxarı qalxaq. Yuxarı qalxmaq. Allahın köməyi ilə. Biraz da belə də. Biraz. İndi maşın almaq üçün gözəl bu zamandır. Nəyə görə ucuzdur indi maşınlar? Bəli, maşın ucuzdur. Yəni alıcılar gəlsinlər. Yəni 4500-ə dediyimiz maşını 3800-ə deyirik ki, yəni sataq biraz yuxarı maşın. Yuxarı. Onda bir əlaqə nömrəsi qeyd edək. 051 766 04 66. Adınız necə oldu? Adım Səmədli, Tərtər rayonunda yaşayıram. Yəni təmiz 09 kim almaq istəsə başımdan afis atan bu maşının. Səməd qardaşımızla əlaqə saxlasın. Bəli, Libo 24 saat əlaqə açıqdır. Bir maşını indi salona da bir baxaq görək necədir. Qapılar hamısı putla, STV ilə yığılıb. 99 tarpeti, 015 karobkası. 015 karobkası. 4 diski təkər təzə, sığorta teksi motor var. Hər bir şey var. Pasportda öz adımızdadır. Öz adınızdadır. Baxaq, zəhmət olmaz. Şey, pultu bas. Sənətkar, pultu bas görək. Baxırıq. 87 detal. Rejinləri yaxşı olub. Tökərər təzə qardaş. STV ilə də yığılıbdır. Yəni çək bu tamaşaçılar da görsün. Bax bütün qapılar döş, hamısı belə yığılıb STV ilə. Mənə elə gəlir bu maşını bizim izləyici görsə alacaq. Qalan deyil. Çünki belə salamatın 09 Allaha and olsun bazarda yoxdur. Qalan deyil. Mənə elə gəlir bu satılacaq. Mən belə düşünürəm. Allah eləsin. Tamam. 3-8-ə qardaş.
Belə salamat 09 axtarmasınlar. Yəni alan adam gəlsin, real alıcı. Aha. Açıqdır qardaş. Açıqdır. Bağlan, bağlandı. O da axtar bağlandı. Aparım bağlandı. 1 1 1 1 1. Açıqdır, açıqdır. Aha, aparım. Bu nə? Qalıb qadanın 15 pul. Bu da salıqda bax. Bunu öncə göstərdik suya. Yəni 5-10 manat nəsə çıxacaq. O iş kimi salıqda oradan çıxacaq. Ya burada bir qəşəng 99 var. Kürdəmir nömrəsi ilə. Kimini görən bu maşını? Bir soruş gör. Kimin 2001-in. Bəli, 2001-in. Belə vitli maşındır. Uzaqdan vitli görsən. Bəs problemli maşındır. Bu zavod detalları ilə. Bəli, zavod detalları. Dəyişdirmişiz detalları. Heç nə dəyişməyib. Zavod detalları ilə də bəs problemimiz. Son bir ayda 1000 manat ödəmişəm. İşimlə əlaqəli satıram. Problem nə qədərdir? Ha, tarifikası 015-dir, ha? Bəli, 015. İçi hamısı 015. Dam 015. Sidenyalar 015. Karoksa 015. Motor 99. Motor 99. Başına baxmaq istəsən hansı rayonda baxmaq? Kürdəmir rayonu. Kürdəmir rayonunda. Bagajını da açardınız mı? Elsa. Hər ehtimal əlaqə nömrəsini də verin kameraya. Açam mədəmi? 055. 055. 592. 592. 98-29. 98-29. İndi bazardan sonra satılmasa girsiniz Kürdəmirə. Düzdür mü? Tək ki satılsın, cibinizdə pulla gedin. Valla, əli boş qayıtmaq adama ləzzət eləmir də. Düzdür mü qardaş? Buradan da bizi Kürdəmirdən izləyən bütün izləyicilərimizi salamlayıram. İnşallah yayda gedərik Kürdəmirə istirahətə. İnşallah yayda gedərik. Kürdəmir bizim gözəl, səfalı göşələrimizdən biridir. Meşəsi ilə. Bəli, təbiəti, çayları. Zato meşəsi olmasa da bütün avtobuslar orada dayanır da qaqa. Orada istirahat edir. Bir dənə qəşəng 011-imiz var. Petsat. Ağdamlı qaqamız bunu göydə tutdu bu 011 yoxsa 011. 01'dir. Onu skor saatı takalım. Yerlənib gedir. Dalına bir Niva gəlir, pis gəlir. Qaqa, bu Niva gəlir. Bu xata gəlir. Xata gəlir, xata. Məsələn, 01 görəndə Ağdam yadıma düşür. Niyə? Hə? O Ağdamın bütün köhnə şəkillərində 01 var, o sovet şəkilləri var. 04, nə müasir maşınlar varsa Ağdamda siftədən olub. Siftədən olub. Bəli, bəli. Aha. Zəng gəlir. Hətta ventilyatoru belə üstündədir, ventilyatoru belə. İli nədir qaqa bunu? 82-dir. Onlara baxırıq. Bax, bugün neçə nəfər soruşdu, maraqlandı bu maşını? Çox olar soruşan. İmkan verməzlər bir dəqiqə dayanma. Bax, cəmaat nə qədər verdi, siz nə qədər dediniz, yəni razılaşma olmadı da nəticə. Maşın özü baha oturur. Baha oturur. Atak bu üçün gündə soruşlu pul lazımdır, 4200-ə verirəm, 4200-ə verirəm. Bəs gələn adam nə təklif elədisə, razı düşmədiniz də yəni? Gələn adam hələ elə təklifləri yoxdur. Belə deyək, 4000 deyirlər. 39 deyil, fərq olur. Siz nəyə görə soruşan? Misal üçün, yəni sizin o qırmızı xəttimizi bilək ki, misal stop yeriniz neçədir də? Yəni, 4200, maksimum 4000, minimum 4100 belədir. Üz vurmasınlar da, yəni... 4100 bin. Hə, 4100 manat deyilsiniz də, ondan tərəfə düşən deyiləm. Demək, il neçə oldu? 82. 82-dir. İndi dəyişəni, dəyişməyən nəyi var, nəyi yox? Dəyişən detal yoxdur, kraskalanıb. Kraskalanıb. 5500 üstünüz oturur. 5500 oturur üstünüzə. Bir motor xananı açardınız, bir baxaq görək. Motor qəşəng işləyir, sakit işləyir. Yəni, nikkelləri falan yerindədir. Düzdür, mənim çox da bunlardan güclü başım çıxmır. İndi başı çıxan yazar. Baxaq, keçək bagajına. Daha bariz. Amma belə maraqlı maşındır. Maraqlı maşındır. Rəngini qəşəng, ustası qəşəng tutub rəngini, tonunu.
Alışıb yanır uzaqda. Bax başla qardaş. Arxasında zavod eləmi? Bir dəqiqə. Bağlayaq zəhmət olmasa. Nə oldu Taras seriyasıdır qardaş? Ağcabədi. Buradan da bütün Ağcabədlilərə salamlar. Rusiyada metal işinə baxan oğullar. Bəli, Rusiyanı bütün də əritdiniz də, köhnə maşın qoymaz. Əritib verdiniz Rusiyanı metal. Bəli, bəli, əziyyət çəkirlər, əlinin qabarı ilə gedirlər, çalışırlar. O gün Ağcabədən bir dayda deyir, 50 minlə gedir, 100 minlə qayıdırıq. Dedim, ola bilməz. Dedi, vallahi elmin elədir. Bəli, bilmirəm, neyini dəqiqləşdirərsiniz. Hə, bir zəhmət olmasa qapındasınız, salonuna da baxın maşının. Sonda da bir əlaqə nömrəsini öyrənəcəyik. Baxın dostlar, məncə qiyməti pis deyil. Ümumi bazara baxanda qiyməti pis deyil. Zatən indi bu sentyabr, oktyabr ayları olsaydı daha baha satılardı bu maşın. Ümumi olaraq yəni qiymət cəhətdən münasib. Zəhmət olsa arxa oturacaqlarda çardınız. Özünüz Ağcabədənsiniz yoxsa? Bu da salonu. Alıcılarımız üçün əlaqə nömrəsi qeyd edəriz. Bir də son qiymət, start qiymət deyək. 399 Allah pazarınız versin deyirəm. Sağ olun ki belə gözəl maşınlar eləsiniz, bir gözümüz könlümüz açılır. Da qarağ nə qədər görəsən, vallahi bezirsən. And ol Allaha bezmişəm qarağı görməkdə. Allah pazarı versin, gözəl, ləzzət edir adamı. Ürəyə açılır. Uğurlu yollar qardaşım, sağ ol. Bəli dostlar, bura Bərdə maşın bazarıdır. Biz hər həftənin 6-cı günü Göyçay maşın bazarında oluruq. Yəni bu gün cümə günüdür. Sabah Göyçay maşın bazarında olacaq. İnşallah hər birinizi şənbə günü Göyçay maşın bazarında gözləyirik. Kim maşını çəkdirmək istəyirsə, buyursun gəlsin Göyçaya. Kim alırsa, satırsa, buyurun. 6-cı gün sizləri Göyçayda gözləyirik. Hə, burada ancaq 06 var. Qardaş, nə qədər 06 var? Bu bölgə bazarı gəzirəm ancaq 06-07. Bərdədə 06-lar, şeydə 07-lər. Canım sadəsin, Gəncədə 07-lər. Elin denə. Sən denə, onda sən de, qardaş üzü düşməsin, sən denə. Sən soruş. Yox, onun məlumatları qoy, qardaş. Səsini səsləndir, daha səsləndir. Hə, sən denə. Neçən cindir qardaş? 95 3 dizel. 3 dizel. 3 motor dizel. Turbosuzu turbo oldu. Prosto sadə. Prosto sadə. Lük kondisioner nəyi var, nəyi yox? Lükü də var, kondisioner də var. Lük də var, kondisioner də var. Lük də var, kondisioner də var. Baxırıq salonuna. Bax. Yaxşı, maşına baxmaq istəsələr harda olur? Maşın harda olur? Baxmaq istəsələr. Cəlilabad. Cəlilabadda. Qara sən nömrəsini telefona yaz ki özün deyəsən də qardaş düşmək istəmir kadra. Nömrəsini yaz. Cəlləbaddan gələn 4 faradır. Bu nədir görəm? Bizim maşınlar belə qaynatan yox. Bilmədim vallahi. Sağ ol aşkım. Qiymətində 9000 manat. 9000 manat. Aha. Nömrəsi də 077. 077. Bəli, 543. 743. 72 65. Gör təkrar 077 500. 43. 543. 72 65. 72 65. Bəli, maşın sahibinin nömrəsidir. Maşın sahibinin nömrəsidir. Bəli. Maşını kurqom ümumi göstərək ümumi. Ha, şey var mı? Niva kimini görəm? Niva qaqalarındır. Ha, o qardaş. Danışana oxşamırlar. Bezif gedirlər ha, bazardan. Niva. Allah bazarı. Neçənci ildir? 2000. Ha, vaxt yaxşı. Probeqi nə qədərdir? 3000. Bax zəhmət olmasa nizam bax. Necə Nival? Bayaqdan bax bu 174 Bayaqdan aynı zamanda bu Nivan deyirdin, Niva Niva deyə. Bəli. Xoşun gəlib, amma gözünü tutur. Bəli.
Niva'dan. Hoşun gəlmir ümumiyyətlə Niva'dan sən? Bəli, bəli. Amma zavod təkərləri ilə. Aha. Yəni dəyişikliklərlə. İl neçə dedi qardaş? İl neçədir? İl neçə dedi qardaş? 2004. 2004. 2004. 2004. Bəli, şunku, motor maşın kubu spor kraskalarında var. Spor kraskalarında. Telefonun cavabı verir. Ağdaş. Bax, istəyəndə də Ağdaşlar. Ağdaşa baxa bilərlər, dəyərli dostlar. Bax, bu. Əsas Ceyran getdi, gərək onu çəkəyirik. Hə. Başda, gəl arxamda dayan, Türkün məsələ. Sən düşmə. İl nədir bunun abi? 91, 1.8 mexanik. 1.8 mexanik, ha? Bez problem maşın. Bez problem maşındır. 91, 1.8 mexanik. Yeşka salon. Çürüyü pası maşın zahibi deyil ki, yoxdur. Yuxu işləyir mi abi? Yox, işləmir. Hə, bağlayırsınız. Özün putla da bağlanır. Hə, putkalar üstündə, hə. Bunu da şey edirsiniz. 5400. 5400. 5400. Hə. Sağ ol. 5400. Zavod etiketləri var buradadır. Hər bir şey üstündə. Motor da normal işləyir yani, böyle bir... Maşın bərdədə olur. Bəli. Hə. İstəyirsiniz bir əlaqə nömrəsi də deyin zəhmət olmasa. 051 306 051 306 6225. 6225. Bəli, bəli. Baxmaq istəyən bərdədə baxmalıdır. Bəli, bəli. Bərdə maşını. Bərdə maşını. Bu bəli, bizdən ağ Vaz 2107 istəyən izləyicimiz vardı keçən həftə. Şəhərlərdə qeyd etmiş ki, elmin və zəhmət olmasa AX 07 tapın bizim üçün və bir dənə bərdə seriyalı AX 07 var burada. Açaq motorxananı. İnjektordur, injektor motordur. İli nədir qardaş? 2005-dir qardaş. 2005-dir. Bu darı vurulur, dəyişən detalı. Yox, dəyişən isə bu yoxdur. Dəyişən, hamısı öz zavod detalı var. İşləri var amma zavoddur. Orası başa amma zavod. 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 Pultdan deyil mi? Qaplar pultdan, hər zor kaskalanır maşın. Baxırıq maşına. Salonuna baxırıq dəyərli dostlar. Tabii ki, nə qədərdir, qədər? Deyir, xanımdan yaş, vazdan probek soruşmazca, qardaş. Qaplar pultdan, pultdan qalxı yenməsi, hər şey bunlar normal. Maşın bərdə şəhərində olur. Bərdə. Bərdə. Baxmaq istəyən burada, bizə əlaqə nömrəsi də verərdin zəhmət olmasın? Ya. Bagajı da aç. Tələsmə də mən bir növbəyə. Tələsirsən qaqa, tələsirsən. Bax. Bunu qaldır qandan. Qandan qaldır, xalq yerə. Maşın. Yaxşıdır. İnşallah neçəyə satmaq istəyirsən qardaşım? 4700 manat. Satmaq istəyirsən. Diqqət, qoroxa, motor hamısı əlavəcə. Tam cavab deyəsən, hamısı cavab deyəm, bəli. Çəkə bir dənə maşının üstünü camalını görsün izləyicilərimiz. Qurub, qurubunu göstərək. Təkərləri necədir qara? Təzədir, normal. Özündə avadan ömrəsin bunun. Hə, deyərdi zəhmət olmasa. 050. 050. 746. 746. 47 18. 47 18. Adınız necə oldu? Adım Zahiddir. Hə, Zahid bəy ilə maraqlanan şəxslər əlaqə saxlaya bilərlər. İndi bazar birazdan dağılır. Maşın olacaq Bərdə şəhərində. Bərdədə gəlib baxa bilərsiniz.